Təbii ki, Qəbələ mövsüm kuboku almasa, komanda üçün mövsüm, belə deyək ki, boşa verilmiş hesab olacaq. Qapı qarşısı ötürmə, boşluq qapıya zərbə və Aqil Məmmədov yerindədir. Ricardinho boşluğuna çıxdı və Antonov topu məhz Braziliyalı futbolçu ötürür yenidən. Antonov oydan kənar vəziyyəti yox idi, Antonov. Asim Məmmədov topu qəbul edir, qapıya zərbə və top düz Aqil Məmmədov üstünə gedir. Yaxşı zərbə mövqeyinə çıxmışdı Asim Məmmədov, amma top düz qapısının üstünə getdi. Rəşad Eyyubov idi bu başda qapıya zərbə indirmişdi. Rəhman Acıyev, Rəhmanın qapıya zərbəsi və Bezatosu. Yaxşı oynadı Bezatosu topu. Meydana çıxarır, kifayət qədər təhlükəli yerinə yetirilmişdi cəlmə zərbəsi, amma bir qədər hündürdən vurulsaydı, bu əlbəttə ki, Bezatosu üçün daha çətin olacaqdı. Həmin nöqtəyə bir qədər hündürdən top geçsəydi, topu geri qaytarma. Ricardinho, yerlə gəl meydançası ötürmə, oyundan kənar vəziyyət yoxdur, hesab açmaq üçün əla imkan var idi, amma Qəbələ futbolçuları bundan istifadə edə bilmirlər. Əla bir ötürmə idi Samir Zərgərov, yerə yıxılan futbolçu məhz onun şansı var idi hesabı açmaq üçün. Bir neçə dəfə səhvə yol verib Aleksey Qay. Qayın qapıya zərbəsi top qapıda aralı keçir. Daha bir təhlükəli vəziyyət Neftçinin qapısı qarşısında yenə də Aleksey Qay. Topu saxlamadan birbaşa qapıya göndərdi. Asim Məmmədov topu sağcına ötürüldü. Samir Zərgərov topu nəzarə edildi. Zərgərovun ötürməsi yenə də Asim topu qəbul etdi. Antonov və qapıya zərbə o zaman Aleksey Qay. Top qapıda aralı keçir. Oyunun 40-cı dəqiqəsində hesabı açmaq üçün ən real imkanı idi bu. Aleksey Qay, Qəbələnin kapitanı, 100% gol imkanı da deyə bilərik. Aleksey Antonov onun ötürməsi və solcaqlar hücum davam edəcək. Qapı qarşısına Samir Zərgərov ötürmə verəcəkmi? Aleksey Qay, Qayın ötürməsi. Ülfan Abbasov, Qəbələnin hücumu davam edir. Ülfanın qapıya zərbəsi topu tribunalara göndərir Ülfan Abbasov. Daha bir təhlükəli vəziyyət. Asim Məmmədovun ötürməsi. Samir Zərgərov meydançasına qalxır. Zərgərov qapı qarşısına ötürmə və Bədalov topu meydandan çıxarır. Baxırıq episodun təkrarına, amma Elvin Bədalov özünü yetirir və topu meydandan çıxarır. Ricardinho'nun ötürməsi cəl meydançasına. Qapı qarşısında qarşılığı yarandı, amma heç kim topa zərbə indirə bilmədi. Ailton sağ şartı topa yiyələnir. Ailton irəliyə. Rəhman Hacıyev qaçır. Ailtonun irəli ötürməsi. Rəhman Hacıyev topu qəbul edir irəlidə və Ürfan Abbasov onun qarşısını kəsə biləcəmi? Rəhman Hacıyev topçuyla üzbəyüz qalır və Ruslan Qurbanov top qapıdadır. Top qapıdadır və məhz bunu mən deyirdim. Neftçinin belə əks hücumları çox təhlükəli olacaq və budur. Bu da sizə bunun əyani sübutu. 59-cu dəqiqə. Samir Zərgərovun qapı qarşısı ötürməsi və Aleksey Qay. Aleksey Qay topu qapıdan keçirə bilmir. 66-cı dəqiqə. Çox tez-tez səhvi o verir Qəbələ futbolçuları. Qay. Zərgərov. Yenidən Qay. İrəl ötürmə. Ermin Zets. Oradan kənar vəziyyət yoxdur. Zets, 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 bu komandaya. Aleksey Antonov yox və nəhayət ki Zets meydana daxil olaraq hesabı bərabərləşdirdi. 76-cı dəqiqə Zets və Qəbələ futbolçuları azarkeşlərlə bu qolu bir kəhk qeyd edirlər. Camalov indi topa yiyələnir. Onun ötürməsi Antonov, Antonov solcaqlı oynadı. Oyundan kənar vəziyyət yoxdur. Qəbələ ikinci qolu vura bilər. Top dirəkdən qayıdır. Top dirəkdən qayıdır. Asif Məmmədovun zərbəsindən sonra 78-ci dəqiqə. Top dirəkdən qayıtdı. Qayıdı. İrfan boşluğuna çıxdı. Onu irəli ötürməsi. Zets irəli topu qəbul etdi. Gəl meydançasına. Zets qapı qarşısına. Ötürmə. Antonov topa çata bilmir amma hücum davam edir. Məhəmməd Mirzəbə. Daha bir ötürmə. Son anda Rahim Məmmədov topu meydana çıxarır. Həm də buna qədər qayda pozuntusu qeydə alır Fariz Yusifov. Aleksey Qay. Mirzəbəyov. Gəl meydançası onun ötürməsi. Və qapıya zərbə vurmalar da Asim Məmmədov. Qabaqlamışdı Kemal Qurbanov bu epizodda Asim Məmmədov, amma topu qapıya göndərə bilmədi. Psixoloji cəhətdən qapıçılar təsir etməyə çalışırlar belə məqamlarda. Futbolçulara Vernidub, gölə Vernidubun zərbəsi, Aqil Məmmədov zərbəni dəf edir. Aqil Məmmədov zərbəni dəf edir. Vernidub ilk yalan futbolçu oldu. Anieta, Fariz Yusufov işarəsini verir. Bezatosu, Anieta, Anieta. Anieta'nın zərbəsi, top! Bezatosu'nun üstünə gedir. Top düz Bezatosu'nun üstünə gedir. Anieta
kimi tecrübeli futbolcu belə penaltı zərbəsini yerinə yetirə bilmir. Samir Zərgərov və Aqil Məmmədov. Samir topu qapının üstündən vurur. Samir Zərgərov topu qapının üstündən vurur. Və Ruslan Qurbanov topun arxasında Ruslanın qapıya zərbəsi. Top qapıdadır, top qapıdadır. Nefçi finaldadır. Azərbaycan kubokunda Nefçi finala vəsiyyə qazanır Ruslan Qurbanovun zərbəsindən sonra.